ana vətənində olan qaranlıq gecədən işıqlı dünyaya qonaq otaq, yemək otağından qonaq otağına keçən bir epizod xatırladım. Abir müəllim izlə gedənin izi olmaz bir amalı ilə getdi. Yeni bir hiss aldı. Abir müəllim ilk tanışlıqda mənə sanki Nizami Gəncəlinin o əsərinə bənzər bir misal gətdi ki, istərmisən səni bir mələklərlə, istərmisən səni böyük bir kollektivlə, istərmisən səni möcüzəli bir insanlarla dost edim. Sustum. İkinci dəfə yenə zəng etdi. İstərmisən səni elə bir kollektivlə, elə bir dostlar ətrafında, pərvanə şamın başına dolanan kimi elə bir möcüzəli bir insanlarla dost edim ki, misli bərabər olmayan, yenə sustum. Və üçüncü dəfə dedi ki, istərmisən səni elə bir birlikdə, daim başın ağrıyanda can deyib, başını yastıq axtaranda diz verib, əlini uzadanda əl verib, gözündən yaş süzüləndə yanağına əllərini yox, dodaqlarını qoyan böyük bir birlik verim. Sadəcə bir kəlmə, qardaş, sən məsləhət bilirsən seyləsin və ilk anda mənə ilk səs eşitdiyim Səkinə bacının səsini verdi. Səkinə bacıdan sonra bir ömür ata qardaş bildiyim Telman müəllimi verdi. Onların ardıca mən piyada Kərbəlaya getmiş bir insanım, ancaq özümdən böyük bir məqamda hər zaman əllərimdən qoşa tutub ötdüyüm böyük bir qardaş, hacı qardaşımı verdi. Abir müəllim, sizə dərin təşəkkürümü bildirirəm ki, bugünkü gecəmizdə saçının hər ağdəni qədər insanlara xoşbəxtlik arz edən Dadi müəllimi verdiniz.